Bu hadisələrin baş verməsinə məsul şəxslər günahkardır. Texniki səbəbi törədən məsul şəxsin məsuliyyətsizliyi, savadsızlığı, biganəliyi və nəhayət qeyri-şəffaf işləri. Əlimizdə olan estakadaların, belə deyil, normal işçi vəziyyətdə saxlanması üçün də təmir və ya əvəzedici estakadaların tikintisi işi aparılır.